Allahın 99 ismi və anlamı. Allah Cənab-ı Haqqın özəl adıdır. Rəhman, dünyaya, hamıya rəhm edən, acıyan. Rəhim, axirətdə möminlərə rəhmət edən. Məlik, mülkü davamlı olan. Quddus, hər eyb və qüsurlardan uzaq. Səlam, salamətlik verən. Mumin, əmin-amanlıq verən. Muheymin, həmişəlik hamıya himayəlik edən. Əziz, məğlubiyyət bilməyən güclü və tək qalib. Cəbbar, hər yerə hökm edən. Mütəkəbbir, böyüklükdə bənzəri olmayan. Xaliq, yoxdan var edən. Bari, hər şeyin aza və cihazını bir-birinə uyğun yaradan. Musavir, bütün varlıqlara surət verən. Qaffar, günahları bağışlayan. Qahhar, ən güclü, qalib və hakimdir. Vahhab, əvəzsiz bağışlayan. Rəzzaq, ruzi verən. Fəttah, rəhmət və ruzi qapılarını açan. Alim, hər şeyi yaxşı bilən. Qabid, canları alan, sıxan, daraldan. Basit, həyat verən, ruzi yağdıran, genişləndirən. Hafid, alçaldan, yuxarıdan aşağı endirən. Rafi, yüksəldən, yuxarıya qaldıran. Muiz, güclü, qalib, şərəfləndirən. Muzil, zəlil edən, alçaldan. Səmi, hər şeyi yaxşı eşidən. Basir, hər şeyi çox yaxşı görən. Hakəm, hökmü rədd edilməyən, haqqı yerinə yetirən. Ədil, ədalətsizliyə yol verməyən. Adil, lətif, işlərin incəliklərini bilən. Xabir, hər şeydən xəbərdar. Halim, günahları cəzalandırmağa səbr edən. Azim, ağlı yüksək dərəcədə olan. Qafur, çox bağışlayan. Şəkur,